IPv6, biz internet protokollardan IPv4'ü keçdik də sizlə, subnetting elədik, routing elədik, bütün konfigurasiyalarından tanış olduq. IPv4'də biz dedik public IP var, private IP adreslər var və bunlarda avtokonfigurasiya yoxdur, broadcastlar var və s. IPv6'da bu şeylər yoxdur. IPv6'ın 4'dən fərqləndirən cəhətlərindən biri də oldu ki, IPv4'də 32 bitlik bir IP adresdi. IPv6'da 128 bitlik. Yəni, kifayət qədər çox böyük rəqəmdirlər. Yəni, orada bizim sahib rəqəmi bilmədiyimiz qədər IP adreslər var. 2 üstü, məsələn, 32-dən qədər 0-da, yəni o qədər 0 arxasında IP adreslər var. IPv6-ın yaranma səbəbi odur ki, IPv4 adreslərin bir gün tükənəcəyini qəbul edədilər və IPv6 yaratdılar ki, bu tükənməsində. Çünki bildiyiniz kimi, dünyada hər şey IP adres üzərində keçir. Yəni, ağıllı evlər, ağıllı maşın, ağıllı televizor, hər şey ağıllı olduğunu, ağıl da verən IP adreslərdir və internet, yəni şəbəkədir. Şəbəkə üzərindən proqramlar da olaraq həmin ağıllı ötürənlər. Buna görə IPv6 adreslər yaradıldı ki, bütün dünyadakı adamları kifayət eləsin bu adreslər. Və IPv6 adresləri uyğunlaşdırdılar hostların MAC adreslərindən. Biz danışmışdık ki, MAC adreslər təkrar olunmurlar, düzdür. 48 bitlik adreslərdir, bir hissəsini vendorə ayrılır beynəlxalq OUI şirkət tərəfindən, bir hissəsi isə vendor özü müəyyən edir. Yəni, bunlar dünyada təkrarlanmayan adreslərdir, MAC adreslər. IPv6 adreslərdir, həmin MAC adreslərə uyğunlaşdırıb verirlər öz IP adreslərini. Ona görə, bunların belə deyək də, tükənməyə biraz qeyri-real olunur, indiki vəziyyətdə. Düz deyək, məsələn, əvvəllər olub ki, 5 kilobaytlıq bir hard diski çəkib eləyəndə böyük göstərir, şeydə görmüşsünüz də, kompüterdə, internetdə də daxtarında. Çox böyük ölçüdə olub və deyiblər ki, bütün dünyaya bəs eləyəcək 5 kilobayt. İndi 5 kilobayta heç bir fayl yerləşməyir, amma ölçüdə fayl yoxdur. İndi də, məsələn, IPv6-nı fikirləşirik ki, bu bütün dünyaya bəs eləyəcək, ola bilər gələcəkdə hansısa bir yeniliklər olsun ki, bu da kifayət eləməsin, IP-lər daha çox lazım olsun. Adres tiplərindən biz danışacaq. Xüsusi adreslər və avtokonfigurasiyası haqqında. Bunun konfigurasiyasını mən saxlayacağım gələn dərslərimizin birinə, bugün konfigurasiya eləməyəcəm. Sadəcə olaraq nəzəriyyəsini, nəzər cəhətdən izah edəcəm. Konfigurasiyasını routing protokollarla bir yerdə troubleshooting dərsi var. O dərsin içərisində mən onlar haqqında geniş danışacağım. IPv6 nədir? Bunun haqqında artıq danışdıq. Və IPv6 nəyə görə yaranıb, bunu da dedik ki, IP adreslər kifayət eləmədiyinə görə. 3,4 milyard IP adres dünyaya bəs eləmədilər. Yəni, daha çox böyük ölçüdə IP adreslər lazımdır. IPv6 adresin strukturu burada gördüyümüz kimidir və burada global prefix var, subnet var və interface ID var. Bunlar mənası nədir? Global prefix bu o prefixdir ki, biz deyirdik, RIPE ayırır IPv4-dən providerlərə, ölkələrə. Bu global prefix də həmin RIPE-ın ayırdığı prefixdir. Hissədir ki, bunu ayırıb tutaq ki, hansısa bir providerə. Delta Telekom məsəl üçün. Bunu ayırıb Delta Telekom üçün. Delta Telekom da öz üzərində bir hissəsini götürüb subnet eləyə bilər. Yəni, bu subnet eləyir, tutaq ki, 001-i bir adama verir, 002-ni bir adama verir və providerə verir, belə-belə bölüşdürür. Və ondan sonra interface ID-lər var. Interface ID ilə artıq tutaq ki, sənin IP adresin budur və interface IP-in budur. Bu, dünyada təkrarlanmayan bir IP adresdir. Yəni, host bu IP-ini alıbsa, məsələn, mənim kompüterimin IP-si tutaq ki, budursa, bu IP-dən dünyada ikincisi yoxdur. Bunlar, sən internetə çıxmaq üçün öncə burdan NAT lazım deyil də. Sən elə birbaşa öz IP adresindən internetə çıxırsan. Yəni, bu
bir sıra işləri azaltdı da sənə. Fərdi xarakterdir. Yəni hər mənim MAC adresimə uyğun olaraq IP adresi. İndi göstərəcəm IP və alt adresinə formada MAC adresi uyğunlaşdırılır. Onda tam aydın olacaq. Deməli IP və alt adresdə nə oldu? Global prefix, subnet və interface ID. Bu hissələrdən ibarətdir. Ümumilikdə 128 bitdir. Və IPv6 adresinin header də burada anında baxış keçir. IPv4-də header daha böyük idi, daha çox informasiya var idi. Burada heç nə version versiyanı göstərir. IPv6-dır, 4-dür, onu göstərir. Class o yazıda quality of service deyirdi. Məsələn, gələn paketlərin hansının prioritetinin yüksək olmalı. Məsələn, səs paketini birinci göndərir. Digər paketləri sonra göndərə bilər. Axım kontrolu var burada. Ümumi paketin uzunluğu var, hansı datanın uzunluğu var, ölçüsü var ki, bu data hansı ölçüsüdədir. Növbəti idrin nömrəsi və hop limit. Hop limitdə TTL-lər uyğun gəlir. IPv4-də TTL var idi, hər router kesəndə düşmək üçün. Source IP destination IP-də bunlar olduğu kimi qalır. IPv6 adresi qısaltmaq mümkündür. Necə qısaldırıq? Yəni bunu biz bir yerdə yazaraq və onu qısaltmağa başlayaq. Məsəl üçün, bir dənə IP adres fikirləşək ki, başlayır. 2001.00 Bunlar hamısı şeylərlə yazılır da 16-lıq say sistemi yazılır. Biz keçmişdik sizlə 16-lıq say sistemi çevirmələri. Sonra neçə bit oldu? 2-10 Evet, bağlılaşdırın yerə. Deməli, belə bir IPv6 adresi fikirləşək və bunu IPv6 adresi qısaltmaq mümkündür. Necə qısaldırıq? IPv6 adresi qısaltmaq üçün burada əvvəldə sıfırlar var, düzdür. Həmin sıfırları yazmaya bilərik. Məsələn, 2001.2.d 2 nöqtə, məsələn, sonraki sıfırlar amma silmək olmaz. 2 nöqtə, 1, 2, 3, 4, 2 nöqtə, A, B, C, D 2 nöqtə, öcə tam sıfırdırsa hamısı, heç nə yazmaya da bilərik bura. 2 nöqtə, 2 nöqtə yazdıq, öcə bilinir ki, onun arasında sıfırdır. 1, 2, 3, 4 Aha, yazıcı qısaldılıq, yəni eyni IP adresi biz belə qısa formada yaza bilərik. Əgər burada yenə sıfırlar olsa belə biz oranı bir dənə sıfırdan göstərməliyik. Yəni, əgər iki dənə belə sıfırlar varsa ayrı-ayrı, iki dənə iki nöqtə qoymaq olmaz. IPv6 adresinin içində iki dənə iki nöqtə olmaz. Yəni, belə-belə iki nöqtə mümkün deyil olsun. Bunların ikisindən hər hansı birinin içində sıfır olmalıdır. Ki, bilinsin ki, hə, bu hansı IP adresdir. Və yaxud iki dənə sıfır yan-yana olsa belə, belə olanda, bu iki dənə sıfırı da belə birləşdirmək var. Yəni, iki nöqtə, iki nöqtə yazsan, bilinir ki, bunun arasında iki dənə sıfır var. Mütləq onda da yenə bu sıfırların hansısa birinə bir dənə sıfır yazmaq lazımdır. Yəni, iki dənə sıfır yan-yana da olsa, bir dənə də sıfırlar olsa, bu formada birləşdirmək olar. Amma bir həmişə IPv6 adresə fikir verin ki, orada iki dənə iki nöqtə belə olmasın. Yəni, hər hansı birin, hansısa birinin içində sıfır olmalıdır. Yan-yana olsa da olmasın. Yan-yana da olsa, belə də olsa fərqi yoxdur. Yəni, iki nöqtə və ortada ya bir dənə sıfır olmalıdır. Və yaxud buradakı sıfır olmasa, tutaq ki, bura 1 isə, məsələn də burada 1 yazmışamsa, bura 2.2.2 kimi belə də göstərə bilərik. Yəni, IPv6 adresinin qısaltması belədir. Testdə belə suallar çoxdur ki, məsələn, aşağıdakı düzgün IPv6 adresi seçsin. Onda baxmaz, 2 nöqtə olmasın və 128 bit olmağı mümkündür mü? Və yaxud burada 3 dənə sıfır da ola bilər. Yenə də 2 nöqtə olacaq, hə, belə olacaq. Və yaxud hamısı sıfır olsa, yəni 2001.2.2 sözlər deyək, yəni belə bir IP adresi olacaq. Aydındır bunların iş prinsipi nətədir. Yəni bu IPv6 adresin qısaltması. Yəni bunu haqqında testlər də var, mən verəcəm onları eləyərsiniz. İndi IPv6 adresi necə olur ki, interfeyslər özlərinə uyğun IPv6 adresi alırlar, öz MAC adresinə uyğun. Öz MAC adresinə uyğun IP adresi almaq üçün, məsəl üçün, mən biraz başqa deyəyim. İki nöqtə, iki
belə bir IP adresi fikirləşək də. IP adresinin həmişə birinci hissəsi nə idi? Burası global prefix, burası subnet tutaq ki. Burası isə interface ID-dir, düzdür? Bunu rənglərlə dəyişdirək varıq. Burada qara qalsın. Deməli, global prefix olduğu kimi qalır yerində. Subnet dəyişə bilər, yəni burada providerin işidir. Bu IP adresi isə interface ID-dir, yəni kompüterin özünə məxsus ID-sidir. Özünə məxsus ID-ni necə müəyyən edirik? Kompüterin MAC adresinə baxırıq. Məsəl üçün də mən hər hansı bir interfeysin MAC adresinə baxım. Bizim MAC adresimiz hansıdır? 6. Bu mənim MAC adresimdə 001Y5D6 001Y5D6 sonra nədə axırda? CF6F. Bu, mənim kompüterimin MAC adresidir. Tutaq ki, bizim provider də bizə bu IP adresi verib və mənim kompüterim IP almalıdır da bu IP-nə. Necə olur ki, bu IP adresi? İkinci hissəsini ki, özümüz müəyyən eləməliyik. Bizim MAC adresi əgər bölsək 4-lü hissələrə, bu çatmır da, düzdür 3 dənə olur. Bizə isə 4 dənə oktet lazımdır IP6-da. 4 dənə oktet tamamlamaq üçün biz ortada FFFY əlavə edirik. Yəni, bunlar MAC adresin ortasına əlavə olunan hissəcikdir. Elə deyək. Bunu biz MAC adresin ortasına əlavə edirik və ortada biz 2 nöqtə qoyduq. Alındı da 4 dənə, düzdür. Çünki qanun odur. Hə, qanun odur ki, yəni, istəsən əlinlə də IP verə bilərsən. 0001, o statik olacaq bu IP adres. Amma sən əlinlə bu cür FFFY tutaq ki, əllən verməsən avtomatik olaraq bu cür konfigurasiyonlar. Əllən vermək olar. Hə, əllən də vermək olar. Avtomatik. Mənə kimsə verir onu. O, ucaq, bir sənə tərdir. Məsələn, 001-i sənə tutaq ki, ofisin üçün ayrıqlarsa, 001-i başqa adama verməyəcəklər də. Sən özünə tutaq ki, əllən 001 verirsənsə, əvvəl belə IP adres ancaq səndə olacaq. Subnetin dəyişir, dəyişir. Subnetlər də, subnet biri sənə verir, tutaq ki, biri verib sənə, ikini verib turalar, məsələn, üçü verib mənə ayrı-ayrı adamlara verib də. Sən geolokalda istədiyin kimi ya bölüşdürə bilərsən, ya da ki, Subnetə kimisini verir mənə, ondan sonra özünü. Hə, bura kim sənə verir, burdan sonra sən özünü müəyyən edirsən. İndi FFFY-ni saldı araya da bu, avtomatik konfigurasiyada. Bu bizim IPv6 adres hələ tam deyil belə olan halda. IPv6 adres, deməli, baxım görüm, burada mən heç nəyə bıraxmadım. Al, bunları indi danışırıq. Var, indi danışırıq. Ev yoxdur. Mən geçim danışırıq. IPv6 adres, deməli, FFFY-ni qoymaqla bitmir də, interfeysin ID-si. Burada həmişə hansısa bir biti dəyişdirir. 7-ci bit var ki burada, həmin biti dəyişdirir. Necə dəyişdirir? Məsələn, biz bu 16-lıq say sistemindən kiliyə çevirmək üçün nə edirdik? 4 dənə hər bir bit, elə hər bir simvol 4 bitdir də, düzdür. Məsələn, bir dənə 0 yazmaq üçün 4 dənə 0 yazıram. İkinci 0 yazmaq üçün yenə 4 dənə 0 yazıram. İndi 1-i yazmaq üçün 0-0-1. Y-ni yazmaq üçün yeni çədir 14-dür də, düzdür. 0-0-0 yox. 14 yazmaq üçün 8-4-12. Bir də 1-0, belə olur da, bu 14-dür də, düzdür. Yəni, belə olur da, sonraki E-ni yazmaq üçün yenə 1-1-1-0 E-ni cürdə, F yaz, 5 yazmaq üçün, nə yazırıq 5 yazmaq üçün, 0-1-0-1, sonra F yazmaq üçün 1-1-1-1, belə-belə gedir də axıra kimi. 7-ci bit var hansı ki, burada gördüyümüz. 7-ci bit əgər 0-dırsa, onu dəyişdirib 1 eləyir. Əgər 1-dirsə dəyişdirib 0 eləyir. Aydındır, yəni bu ondan ötürü eləyir ki, əgər 1-dən kimsənin uyğun gələr MAC adresi, məsələ olar qoy, ümumiyyətcə üst-üstə düşmə olmasın da, yəni o dərəcədə təhlükəsizliyi təmin edir orada. Yəni nəsə hansısa simvollar ola bilər uyğun gəlsin, nəsə olsun. Yəni bu duplicate-in qarşısını alır da, belə dəyişiklik, bu dəyişikliyi eləməklə. İndi, məsələn, 0-dırsa bu elədi 1-də, düzdür. 1 olanda burada nəsə olur? 0-2 olacaq da, düzdür. 0-2-1-y filan belə. Deməli, mənə kompüterimin
MAC adresine uygun olarak mən harda IPv6 olan şəbəkəyə qoşsam komputeri prefixdən asılı olmayaraq, indi bu dəyişəcək də hər yerdə, hara geçsəm, hansı provider isəm. Bu ikinci hissəsi belə olacaq bu formada. Bu mənim komputerimin olduğu MAC adresi. MAC yox, daha doğrusu IPv6 adresi. Deməli burada da dinamik adı Wi-Fi kimi istədiyi üçün paylamadı da MAC adresinin olduğunda olur. Hansı avtomatik əgər alırsa IP adresi, avtokonfigurasiya edirsə bu, sən bu MAC adresi uyğun alacaqsan IP adresi. Nə mən hara getsəm, istənilən yerdə otursam, məndə ikinci hissə bu olacaq. Birinci hissə ürəyi istəyən IP adresi ola bilər. Bu dəyişilə bilərmə o yenə 7-ci bit yoxsa yox, hər dəfə dəyişilir yoxsa? Yox, 7-ci bit dəyişilir, bu məndə 0-2 eləyib də. Yox, bildim, dəyişir yoxsa dəyişə bilər. Duplikata uyğundan, məsələn, axtarır ki, belə... Bax, orada duplikata qarşısını almaq üçün müəyyən mesajlar da var. Onun haqqında indi irəlidə mən danışacağım. İndi şey eləmək istəmirəm də, qarışdırmaq istəmirəm növbuna. Mən irəlidə ona uyğun yeri gəlb çatında mən onun haqqında da deyəcəm. Bu aydındır da, IPv6 adres necə çevrilir, necə alınır? Bunlar... Buyur. Bir IP'ye biz baxanda, orada şəhərdə IPv6-ını göstərəcəm. Ok, bu link local IP adresdir. İndi onlar haqqında danışacağam, amma başa düşəcəksə onlar nə deməkdir. Deməli, bax, siz deyən şeylərin çoxuna burada aydınlıq gətirilir. Nə adres tipləri? IPv4-də hansı adres tipləri var idi? Public IP, private IP, broadcast, unicast, multicast belə adreslər var idi. Burada var unicast. Unicast aydın məsələdir. Bir dənə hə, hosta göndərirsənsə, bir yerə göndərirsənsə bu unicastdır. Global unicast var. Global unicast 2000-dən başlayır /3-lə. /3 nə deməkdir? Bax, burada bu IP adresi belə yazmışıq da düzdür, sıfırlarla. Əgər burada /3 yazılıbsa, /3 və belə bir şey yazılıbsa, bu deməli 3-cü bitə qədər şeydir və subnet edir. 3-cü bitə qədər 1-dir. Qalanları 128-ə kimi hamısı 0-0 gedir. /3 o deməkdir ki, bax, indi bunu biz çevirsək 2-ni, da ikili say sisteminə necə olacaqdır burada? 0-0-1-0 düzdür, belədir də. /3 o deməkdir ki, bax, bu hissəsi dəyişməz qalır. 0-0-1 yerindədir, yəni 2 yerindədir. Qalan bu tərəf hamısı dəyişə bilər. Rəbi ki, 2-ni ümumiyyətcə, 2 ilə başlayan harda IP adres görsəz, bilirsən ki, bu global IP adresdir. IPv4-də nə fərqdir? Global IP adreslər. Baxırdan hər klasda ayrıqlar, A klasda 10.0.0 lokaldır, qalanları globaldır. B-də 172.16 ilə lokaldır, qalanı globaldır. C-də 192.168 lokaldır. Burada və imin 2 ilə başlayan harda IP adres görürsənsə, yəni 3-cü bit şey olunub da, buran olunub. 2 ilə başlayan bütün IP adreslər nədir? Public IP adreslərdir. Slash 3 onu bildirir də, yəni ancaq 3 biti buran eləyir. Burada özü başqa formadadır da, indi o müəyyən adreslər var, indi deyəcəm, public hər yerdə yoxdur, axı məsələn, sən lokalda şəbəkə qurursan, orada internetə çıxış yoxdur, orada public lazım deyil, bax sənə. Sən özü lokal şəbəkə qurmalısın, da orada. Onun üçün də aralıqlar ayrılıb burada. Global unicast. Bu global unicast dediyimiz kimi IPv4-də public IP adreslər uyğun gəlir. Link local IP adreslər. Link local IP adreslər deməli nəyə uyğun gəlir? APIPA-ya uyğun gəlir. APIPA. Necə ki, APIPA-da var idi 169.250. Ortada heç nə yoxdur. DHCP server çıxış internetə heç nə yoxdur. Kabellə bir-birinə qoşursan bu avtomatik olaraq link var. Amma link localın özəlliyi odur ki, istənilən hostda link local IP adresi də olur. Yəni interfeysdə 2 dənə IP adresi ola bilər. Birində link local poligon olur, bir-birinə əlaqə saxlamaq üçün. Və internetə çıxmaq üçün də bu bir IP adresi olur. Daha önce həmin burada gördüyümüz IP adresi F80, görsən F80 ilə başlayır. Bu link local IP adresidir. F80 ilə başlayan link local. Yəni IPv6-ın burada yandırılıb deyə F80 ilə başlayan link local IP adresi. /10 ilə verib. /10 nə deməkdir? Bu əgər F80-i biz... Əgər biz bura F80-i yazsaq... Baxa. F80 davamlı yazmıram da. F80. Görürsünüz burada nətər yazıb? 2.2.10. 2.2.10. 2 nokta nə deməkdir? O deməkdir ki, hamısı sıfırdır da, axıra kimi, 28-ci bitə kimi. Yəni dəyişə biləndir.
10 da o demek ki 3, 4, 5, 6, 7, 8, 9, 10, 10-cu bitə kimi şeydir da, elə bil buran alınıb qalanlar 0-dır. İndi biz F80-ni çevirək 10-cu 10-cu bitə kimi, bax F neçədir? F-dir. E necədir? Qabır var mı? 0, E şey, 0 yox, 1, 1 1, 0, belə olur da. Sonra 8 necə yazılır? 1, 0, 0, 0. Belə deməli, bura kimi dəyişmir də, F8-ə kimi dəyişmir, F8. 8-də imkan vermir də, dəyişmir, 9 ola bilmir bu, heç nə anlamadım. 9 ola bilir daha doğrusu, 9, sonra nəsə ola bilir, bunların ikisi də 1 olsa, 8, 10, 11-ə kimi gedə bilir də, 11 neçədir? 1, 1. Elə bil, F8-dən F5-yə kimi gedə bilir də, F5 qalanları 1-lərdən əsəb elə bir şeylər, tam F-lər daha doğrusu, qalanlar F-lərə kimi gedə bilir. Burada öcə sonuncu adres F-lərdir də, belə deyilir. Deməli, slash 10-dur bunda. F80-lə gördüyümüz ayfa, F80 və yaxud da F bu ilə də, F8, F9, FA, FB görsək harada. Bunlar bilirik ki, link local IP adresidir, hansı ki API-ya uyğun gələn IP adreslərdir. Unique local IP adreslər. Unique local IP adreslər nə üçündür? Bu, şeydəki private IP adreslərə uyğun gəlir, IPv4-dəki. Private IP adreslərə nə üçündür? Məsələn, bayaq dediyim kimi, da ki, sənin internetə çıxışın yoxdur, sən özün üçün lokal şəbəkə qurasan, onu da API ilə qurmaq istəməzsən də, API ponsu da verir IP adresləri sənin interfeysinə. Sən götürüb özünə FC00 ilə başlayan şəbəkə, bu da slash 7 ilə, da bunu izah eləmirəm o formada, başa düşdüyü də slash 7 nə deməkdir, 7 dənə bit yanır, oradan o tərəfin nəticə dəyişməyə icazə verir. FC ilə başlayan IP adreslər private aralığa düşür, yəni local IP adresləridir. Yəni sən özün üçün, ta ki burada internetə çıxış vəqti, lokal şəbəkə qurmaq istəyirsən hostlar arasında, bu olur sənə private IP adresin. Multicast IP adres. Multicast elə şeydir da multicast idi. IPv4-də yəni o eynidir FF ilə başlayan IP adresləri multicast adreslər. Bir də burada Anycast var, hansı ki bu IPv4-də belə bir funksiya yoxdur. Anycast bir IP adres bir neçə destination-da ola bilir. Yəni məsələn belə deyim də, başı burada da router var, burada da router var, burada da host var. Və bunun internetə buradan da çıxışı var. Hansısa destinasiyona getmək üçün buradan da gedə bilər, buradan da gedə bilər. Bu üzə hansına daha yaxındırsa, onun üstündən göndərəcək. Və bunların hər ikisinin də bu interfeysdə eyni IP adresi ola bilər. Bu konfigurasiya Anycast deyilir. Fikir verdisə... İçində normalda. Yox, içində normalda IPv4-də elə eyni olmadı. Məsələn, bunun ayrı IP adresi olur, bunun IP adresi olur. Yəni, onu mən gələn dərsdə onun haqqında danışacağım. Proxy art falan var orada. Başa düşün, bu kompüterdən sonra bir dənə router var, yoxsa yox? Tutaq ki, bir dənə burada router var. Yəni, router olmasa necə olar? Bir kompüter, iki router biləcəm. Yəni, o gələn dərsdə mən danışacağım da, o proxy art var, o necə işləyir. Deməli, aydındır, buna deyirlər, iki dənə yerdə eyni IP adresi varsa, hansı daha yaxındırsa onun üstündən göndərir paket. Bunu deyirlər Anycast. Burada fikir verirsə broadcast yoxdur bayaq dedim. Broadcast IPv6-da ümumiyyətlə ləğv olunur. Çünki broadcast eləsən təsəvvür elə sən local IP adresinə broadcast eləsən bütün dünyaya hər yerə gedəcəkdir. Amma broadcastı burada yığışdırıblar. Amma multicast var onun əvəzinə. Yəni hər şeyin multicast adresi var. DHCP server yaradırsan onun multicast adresi var. Nə bilim, hansı ki broadcastlar var idi IPv4-də, hamısı multicastdır da. Bütün funksiyalar bu multicastla gedir. IPv6 adresin IPv4 ekvivalenti bu cür yazılır da. Sıfırlar hamısıdırsa, əgər burada 0-0 yazılırsa hər yer deməkdirsə, burada da belə yazsan bu hər yer deməkdir. Və yaxud 127.0.0.1 nə idi? Loopback interface IP adresi idi. Şeydə də eyni ilə loopback interface IP adresi 001-dir. Yəni, bu, buna əvəz edir orada. Bu, adres tipləridir IPv6-nın. Aydın da burada, sual yoxdur. Deməli, xüsusi adreslər bunlar haqqında danışdıq. Məsələn,
Global Unica, Scenic Local, bunları dedik hamısına. FF 08 multicast adresidir. Ha, rezerv, burada da rezerv olunmuş IP adresi var. 3FF/32 ilə bu rezerv olunmuşdur. Hansı ki E-class var idi, şeydə, IPv4-də 240-dan başlayırdı səhvən hər hansı. 224 multicast idi. 224-dən 239-a kimi. 240-dan yuxarıda şeydir, rezerv olunandı. Bu da rezerv olunub. 2001-0DB 10 şey, global unicast var idi. Onun için bu global unicast adres. Bunun içindən bu hissəsi 2001-0DB 08-32 ilə bu da rezerv olunmuş adresdir. İçindən bir hissəsi niyəsə. Bu isə 6-dan 4-ə tunel eləmək üçün rezerv olunub. Yəni bu nə deməkdir? Tutaq ki sən router qoyubsan, səndə lokalda IPv4 adresdir hamısı. Publicdə isə IPv6 adresdir. Baş internetə və yaxud da tərsinə də fərqlənir. Routerin bir tərəfi IPv4, bir tərəfi IPv6-dır. Bunları bunlar artıq V4-dən V6-ya bir növ NAT eləyirsən də, translate eləyirsən. Bu NAT-ın adı 6-to-4, yəni belə adlanır. 6-to-4 tunneling. Tunnel elə bil yaradırsan da onlar arasında. 4 IPC çevrilir 6 kimi gəlir, 6 IPC çevrilir bura 4 kimi gəlir. Bu tunel üçün rezerv olunan IP adres aralığıdır. Bu tipdə routerlara dual stack routerlar deyilir. Dual stack. Hə, 2 dənə də IP adresinə işləyirsə də həm IPv4-lə, həm IPv6 ilə. Bunu artıq biz dedik, arada FFF-yə qoyduq, 7-ci biti dəyişdirdik. Məsələn, hansıydı? 1-dirsə 0 olur, 0-dirsə 1 olur da yerlərini dəyişməklə. Avtokonfigurasiya. Deməli, hostu qoşursan şəbəkəyə, router olan bir şəbəkəyə. Bax ki, DSP yoxdur şəbəkədə. Deyibən olurdu, broadcast edir, daxtarıdır, tapmasa APIPA-dan IP adresi alırdı da. Bu, onsuz da APIPA kimi bir funksiyası var burada, T80-də, link local. Oradan onsuz da IP adresi alır və şəbəkəyə multicast mesajı göndərir. Root Solid Station, həmin mesajın adı RS-də, Root Solid Station mesajıdır. Və router öz növbəsində root acknowledgement mesajı göndərir. Əgər şəbəkədə router varsa da root acknowledgement mesajı göndərir və prefixi göndərir. O hansı ki bayaq dediyi prefix router tərəfindən də provider tərəfindən verir. Prefix, bu prefix verilibsə router göndərir ki prefix budur. Çünki özün konfigurasiya ilə də IP adresini. Özü də götürür, öz MAC adresinə uyğun olaraq ikinci hissəsini konfigurasiya eləyir. Bu da oldu bunun IP adresi. Avtomatik konfigurasiya. Nəsə heç nə eləmədim də. Router hazırdır, IPv6 adresi verilib, gətirdim, komputer qoşdum routera, avtomatik olaraq bu IP adresi aldı. Routerin əgər interfeysində bu IP adres varsa. Və bundan sonra hər şey var bir də, DHCP V6 var. Bu DHCP-siz almalıdır də IP adresi. Root Soul Station, Root Acknowledgement hazırdır IP adresi. DHCP server yoxdur ortada, rahatlıqdan sən IP aldın. DHCP-də isə necə işləyir? DHCP-də IPv4-də broadcast göndərir də yenə şəbəkəyə. Discover, offer falan da 4 dənə mesaj edir. DHCP-də götürür FF02 bu adresə multicast göndərir. FF yazıda multicast üçün ayrılmış aralıq idi FF00. Multicast axırda 1-2 olursa bu DHCP-nin multicast adresidir. Götürür ora multicast göndərir və DHCP V6 nə edir? Ona lazım olduğu, yəni istədiyi IP adresləri verir. Və yenə də DHCP-də də versə IP adresi yenə həmin ki şey olur və o prefixi göndərir, arxasını yenə özü müəyyən edir. Hə, yenə də məsələn, bayaq DHCP yox idi ortada, avtomatik olaraq göndərdi ki, məndə prefix budur, sən o da özünə müəyyən elədi, budur, hazırdır. Amma DHCP-nin üstünlüyü bir dənə olur ki, belə avtokonfigurasiya olanda DNS servisləri göndərmir. DNS neyini göndərmir. Məsələn, DNS server nəyə lazımdır şey üçün də?
adları IP adresleri çevirmek için DNS'ler göndərir. Amma DHCP V6 olanda, DHCP konfigurasiyasında bu DNS'ləri də göndərir. DNS'ləri də yaza bilirsən görə, DNS'lər də budur da. Yəni istəyəndə olanda prefiksi göndərəndə DNS'i də göndər ki, özü konfigurasiya eləyəndə DNS'də yazsın altına. Buna deyirlər stateful configuration. DHCP V6 DHCP konfigurasiya eləyirsənsə. Buna deyirlər stateless. Yox, çünki bu avtomatik olaraq elə bir şey multicast adresdir də. Şeydən necə məsələn, IRGP multicast adresi 224.0.0 neçə idi? 5.6 OSPF-nə idi. IRGP 10 idi. 224.0.0.10. Deməli bu bu da məsələn 224.0.0.10 necə işləyirdi? IRGP dayanıb qulaq asırdı da hamısı. Məsələn 224.0.0.5 Hello paketləri idi, OSPF-lər. Hə, 0.0.6-da şeylə, DR-lə xəbərləşmək üçün idi. Burada da yenə, məsələn, DHCP V6-da da bu IP adres DHCP üçün multicast adresdir. Yəni, adam DHCP istəyirsə, bura göndərir. Burada kim qulaq asır? DHCP-si olan router qulaq asır, düzdür. Qulaq asır və ona lazım olan informasiyanı göndərir. Bir de Neighbor Discovery. Bu bayağı da deyir Root Soul Station mesaj. Router aktarmaq üçün bu mesaj göndərir. Root Acknowledgement bu multicast adresi. Hamısı FF ilə görsünüz. Bunlar hamısı multicast adresdir. Bir de var. Neighbor Soul Station, Neighbor Advertisement. Bu nədir? IP adresi o tezizə birdən üst-üstə düşür. Onda nə baş verir? Bu IP adresi aldı. Router dedi, məndə bu adresdir. Sən də götür bu adresi. Aldı adresi. 7-ci biti dəyişdirdi. IP adresini aldı. Ondan sonra Neighbor Soul Station mesaj göndərir. Qonşuların hamısına göndərir ki, qardaş, məndə bu IP adresi var ki, heç kimdə yoxdur ki, sorğu göndərir bütün şeylərə də, şəbəkədə olan hostlara. Və ondan sonra qonşular məlumat göndərir ona ki, bizdə bu adres yoxdur və kimdə IP adresi varsa xəbər edir ki, bu IP adres məndə var, avtomatik dəyişdirir. Və əgər heç kimdə yoxdursa... Sorğu göndərib, axırıncı qoşulan kimisə o dəyişir. Yəni, elə bir hadisə baş verməyib, amma bunu qoyublar ki, əgər birdən də nəsə olsa, duplikate adres olmasın da. Artıb edətdə duplikate adres ola bilir ki, da sənə nəsə... Bunu lokalda göndərir ki, məsələn, IP adresləri... Hə, lokalda, öz lokal şəbəkəsində göndərir. Çünki o, ümumiyyətlə, dünyadadır, məsələn, bir dənədir. Yəni, dünyada bir dənədir, amma onu bu prefix var. Bu prefix də dünyada bir dənədir. Bu ayrılıq bu otaq üçün onsuz da. Hə, bu ayrı yerdə yoxdur, başqa yerdə yoxdur. Şey qısaldırdı. Hə. Daxildə olan araşdırır və əgər buna deyirlər duplicate adres detection. Və əgər duplicate adres varsa avtomatik olaraq tapır və dəyişdirir. Amma IPv4-dən ötəridir. Duplicate, sən birinə static IP verirdin, o da gəlir DSP-dən həmin IP alırdı. Duplicate adresi olurdu, problem çıxırdı. Amma burada elə bir problemin də qarşısını aldılar IPv6-da bu funksiyalarla. Konfigurasiyası, deməli, routerin üzərində yazmaq lazımdır əvvəlcə IPv6-nı aktivləşdirmək üçün IPv6 unicast routing. Bunu yazmasan IPv6 işləməyəcək. Routing işləməyəcək IPv6 protokolları. Və IPv6 adresi əlindən belə yazsan. IPv6 adresi, necə ki, IP adresi yazmırdı interfacedə. Və adresi tam olaraq da yaza bilərsən, qısa da yaza bilərsən, o bayaq qısaltdığı burada sildik deyəsən. Qısaltmaq da olar, hətta belə bir şey də olar da. Məsələn, prefixi yazırsan, prefix də bu providerin verdiyi prefix. Daxilə 2.2. qoyub, /64 qoyarsan. /64 nədir? Bunların hamısının altı 1-dir də, belə. Hamısı 1-dir, /64. Yəni, yarıya kimi bron olunub da, subnet olunub. Və qalan hissəsi yazırsan EUI 64. Bu, avtomatik olaraq bayaq dediyimiz şeyə hesablayır, bunu hesablayır. Routerin öz MAC adresinə uyğun olaraq IP adresi hesablayır. EUI 64 yazırıqsa. Ya əlinə hesablayıb yaza bilərik belə. /64-nə görsən, orada da FFF-yə salıb hesablayır. Sən EUI 64 yazsan, onsuz da yenə də bu IP adresi öz hesablayıb verəcək. Yəni, bunu prosto bilmək üçün yazırıq ki, hansı IP adresi verir də. EUI 64 yazdın, konfigurasiya edir. İstəyirsiniz, paket tracer deyilir, hələ vaxt azdır. Ha, onu biraz nəzəriyyədən yenə danışım. Hə, root məsələsi. Static root da şeydəki kimidir, IPv4-dəki kimidir. IP root yazırsan,
bu network'a getmək üçün paketi bu IP'ye göndər və yaxud da bu interface'dan çıxart deyirsən də, fərqi yoxdur. Mesela ki, buna deyirsən ki, və yaxud da default route, default route necə idi? 0-0, hər yerə getmək üçün paketi göndər, bir dənə nöqtə göstərirdim də. Burada default route, IPv6 route yazıb və bu hamısı 0-dır da, 0-0/0, hər yer deməkdir. Oraya hər yerə getmək üçün gigabit 0-dan çıxart deyir. Yazıda demişdi, interface-dən çıxart və yaxud da destination IP-ni yazmaq eyni şeydir də, eyni mənanı verir, static route-da. Bu, IPv6-nın static routing-idir, bu cür işləyir. Amma static route burada görsən yazıb IP adres. Bu network-a getmək üçün paketi bu adama göndər, belə yazıb. OSPF V3. OSPF də IPv6 ilə konfigurasiya oluna bilər və ISPF-in adresləri 224.0.0.5.0.6 idi və düzdür multicastları. Burada FF02.5, FF02.6, onun əvəzində bu IP adresləridir. Yəni 5 ilə 6 yazıda saxlasaq, bunu harada görsəz yazılacaq. Yəni suallara düşürək bunlar, ona görə yazıda saxlamaq lazımdır. Və konfigurasiya eləyəndə router OSPF-i. Router OSPF, IPv6 router OSPF 10 yaratdı proses ID ilə. Və router ID bu dedi. Altına networklər əlavə eləmirsən. Networkları ancaq girirsən interfeysin içinə, tutaq ki, bayaq necə idi, yazırdın OSPF, altta yazırdın 1.0 üstündədir, 2.0 üstündədir, 5.0 üstündədir, bunlar yazırdın. Amma indi elə şey yazmışsan, indi girirsən interfeysə, fast Ethernet 0.0-a. Deyirsən ki, qardaş, sən OSPF 10 nə desən, onu elə də. Və bu OSPF 10-un informasiyasını başlayacaq olsun. OSPF 10-a yalardın, orada sən hansı IP-ni versən, o düşəcək OSPF 10-a. O birisi interfeysə girirsən, orada yenə. IPv6 OSPF 10 area 0. Areasını da göstərsən, hətta ki, sən... Autoconfig default nəyəndir? Bu, IPv6 adres autoconfig default, o deməkdir, avtomatik konfigurasiya, prefiksi alacaq haradansa... Autoconfig tam arayışın bir şeydir? Yo, yo, autoconfig odur ki, prefiksi aldığı qarşı tərəfdən. Yəni, router-da avtomatik konfig olma bilər də, prefiks nə idi bayaq dediyimiz? Bunu. Bunu aldı qarşı tərəfdən, əllə yazmırsan da prefiksi də. Qarşıdan prefiksi alır və bilsən yaza bilərsən də. Ha, bilsən yaza bilərsən, yəni yazmaya da bilərsən. Autoconfig default deyil, avtomatik konfiqurasiya edir. Çünki root solicitation filan mesajlarla məlumat alır. Və hansı araya daxil olduğunu göstərsən. Bayaq dediyimiz tunneling 64, 6-dan 4-də, məsələn, lokalda səndə IPv6-dır, bura IPv4 şəbəkəsidir. Router IPv6-nı IPv4-də elə bir mat eləyir, bilmir. Ona deyirlər tunneling protokolu, 64. Və belə routerlara dual stack routerlar deyirlər. Sonra, orada yekunlaşdırıram. Mən də sualım var. Məsələn, dünyada internet o kabellər üzərində olur, kanlardan da arasında sözünün da ilgili qabirlər. Məsələn, bəzi belə rabit sistemləri var ki, əlavədə başqa peyçlə qoşulur, var. Onlar haqqında şeydə, Van'da danışacağım. O, VSAT texnologiyasıdır da, o peyç vasitəsini artırır. Amma o qədər hal-hazırda aktual mövzudur da, hal-hazırda aktual olan kabelləşmədir. Yəni, ola bilər gələcəkdə keçsinlər hava rabitəsinə, amma hal-hazırda dünya belə deyim, da şəbəkəsinin bəlkə də 10% şey üstündədir, da, hava üzərində deyil. Əsasən, sabah xeyir. Şükür, sağ olun. Bu maşın sizin deyəsən, mənim maşınımı bağlıdır, deyilər. Yox, yox, mən arxa, yəni, elə belə IPv6 konfigurasiya edirək, baxaq da. Görün, burada işləyir. Burada işləməsə, gəlin dəfə GNS-də eləyərik bunu. Yəni, gigabit 0-0. IPv6-nı aktivləşdirmək üçün, dedik, nə yazırıq əvvəlcə? Enable Configure Terminal IPv6 Unicast Routing komandası yazırıq, IPv6-nı aktivləşdiririk. Show IPv6 Interface Brief. Show IP Interface Brief və yaxud Show IPv6 Interface Brief. İnterfeyslər down vəziyyətindədir. Mən interfeys yandırsam, o avtomatik olaraq şeydən IP adresi alacaq. T80-lə də link local IP adresi. Məsələn, gigabit 0.0 yandırı. İnterfeys gigabit 0.0. No shutdown. Və yenə deyik, həmin komandanı yazıram. Shutdown. Qarşı tərəf baxmayıq, qarşı tərəfi də qaldıraq. No enable configure terminal IPv6 Unicast routing. İnterfeys gigabit 0.0. Və
Yani bu komandan yazmasan routing aktivleşmir de onlar arasında. Sen ne konfigürasiya ile sen işlemi yani. Ha, bütün routerlarda ne kadar IPv6 yazırsan bu komandan da yazmazsan. No shutdown. Vəziyyəti up oldu. Baxaq görək bizim local IP adresi aldıq. Ha? Ne göstərmək? Keçək verək də Configure Terminal Interface Gigabit üzərinə 0.0 IPv6 adres. Məsələn, sənə IP verim də. Yəni public IP adresi verirəm. O məsələn 2001 2.2. yazıram. Bu hamısı 0 /64 yazdım. Bir də EUI 64 yazıram. Bu sənə nə deməkdir? Deyirəm, birinci hissəsi 2001-dir də. Bu Word-də yazmışdır. Bu birinci hissəsi belədir deyirəm. Birinci hissə belədir. 64 o deməkdir, yəni bura dəyişmir. İkinci hissəni özüm müəyyən elə deyirəm. UI 64 o deməkdir. 2001/00/64. Aydındır bu komandanın mənası. Mən bu IP adresi verdim buna. İndi təzədən baxıram. Show IPv6 interface brief. Şöyle nasıl göstereyim. Ha, bu IPv verenden sonra aldı F80'ni. Bu F80 local IP adresi. Görsen eyni, ikinci hissəsi eynidir. FFF. Interface ID'si eynidir. Ama public IP'si 2001 ile başlayır. Local IP'si F80 ile başlayır. Bir interface'de 2 tane IP. Karşı tarafa da həmin formada IP adresi verə bilərik. Ya, bu automatik almayacak. Show IP interface brief. Bu IP adreslər hələ ki konfigurasiya olmuyor. Bu after configuration yazmaq lazım ben azından. Configure terminal interface gigabit üzerine 0.0 IPv6 adres after config. Daha şöyle indi aldım ha. Almadım. After config terminal interface gigabit üzerine 0.0 IPv6 adres AutoConfig default işlem ödülü. Bu CNS'de daha yaxşı olacaq. Bu IPv6 adres ki əlinlə verək də bunu. 2001 2.2.2 eyni şəbəkədə olsun da /64 EUI 64 söv. Nədir bu? Ha, çünki eyni IP-mi verirəm ona görə. Ofisinə 2001 vermişdim. Belə /64 tutaq ki bu. Ama bu da bir dəqiqə. Bu da 0.0. Yox, işləməlidir. Bir dəqiqə. İşləməlidir. Dört dəqiqə. Bunun eyni o IP adresi olmayacaq. Daha sonra show IP nasıl burada yaxşı işləmir. Bunu sizə CNS-də gələn dərsdə mən göstərərəm. Elə sizə CNS-də yazılır. CNS-də belə konfiqurasiyanı eləyəcəksiniz. IP-ləri verin. Bu, çünki error deyil. Bu adres istifadə olunub. Bu arada istifadə olmuş 101. Bəlkə ola bilər içində MAC adresi eynidir. Bir dənə baxaq görə 9401 verir istifadə olunur. Ha, bu bunu 2 dənə eyni router qoymuşuq deyə. İkisinin MAC adresini bu eyni kimi görür də. Buna var 9401. Amma yox, 101 deyir in use. Bu başqa IP adresdir. Bu niyə belə yazır? Hayır, yox, gəlin dəfə CNS-də bunu daha yaxşı konfigurasiya eləyərik. Evdə test eləyərsiniz, nəsə sual olsa gəlin dəfə baxarız. Yekunlaşdıraq burada.